musiqili, duyğulu və zövqlü bir axşam yaşayacaqsınız. Elə bizim Bakı gecələri kimi. Həzin, ritm dolu, sevgi dolu. Düşüncələrə dalıb özünüz özünüzlə hesablaşacaqsınız. Elə onun özü kimi. Bir çox əsərləri ilə ürəklərdə iz qoymuş, caz ilə muğamı bir araya gətirərək öz sənət ruhunu, fantaziyasının səsini duyurub göstərə bilmiş Vaqif Mustafazadə. Mart ayının məhz bu günü, bu gecəsi caz sevərlərindir.
Mart ayında Mart kompozisyası səsləndi. Mart ayı gözəl bayramlarla, yadda qalmaqla, həm də 16 Mart tarixinin Azərbaycan musiqisi üçün, dünya musiqisi üçün əvəzsiz və dahi insanın dünyaya göz açdığı bir tarix kimi yadda qalır. Piyanoçu, bəstəkar, caz muğamın banisi Vaqif Mustafazadə 16 Mart tarixində dünyaya göz açdı. Bəlkə də körpə vaxtlarından valideynlər heç düşünməzdi ki, nə vaxtsa balaca Vaqif böyüyər və bir əfsanəyə, bir dahiyə çevrilər. Bu axşam biz nəsib olsanı ruhumuzu qidalandıran musiqilərə həsr edirik. Nəsib olsa bu axşam Vaqif Mustafazadə axşamıdır. Axşamınız xeyirli olsun. Axşamınız musiqili olsun. Axşamınız cazlı olsun. Biz Respublikanın əməkdar artisti Emil Əfrasiyabın ifası ilə başladıq. Xoş gəlmişsən əziz dostum. Buyur, səni dəvət edirik. Və bu axşamki söhbətimiz yalnız cazdan, yalnız Vaqif Mustafazadədəndir. Xoş gəlmişsən, Emir. Təbii ki, unudulmaz və öz möhürünü vuran əsərlər bu axşam səslənəcək. Vaqif Mustafazadə haqqında bilmədikləriniz, maraqlı xatirələr bu axşam nəsib olsa da bütün caz sevərləri sevindirəcək. Və elə vaxt itirmədən Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkarımız Ənvər Sadıqovu dəvət edirik. Xoş gəlmişsiniz, buyurun. Caz bayramınız mübarək olsun. Və təbii ki, nəhəng musiqiçilər unudulmaz əsərləri ifa edəcəklər, amma caz haqqında söhbət də lazımdır. Bu axşam mən az danışacam, çünki o gəlir. Caz haqqında ondan çox və ondan daha dolğun danışa bilən insan yoxdur. Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi, Sirdaş proqramının aparıcısı, Xəzər 103 FM-də Şənbə və Bazar Azəri Caz proqramının aparıcısı Rahib Azəri gəlir. Rahib müəllim, axşamınız xeyir olsun. Bayramınız mübarək. Və əziz tamaşaçılar, rahat əyləşin öz yerinizdə. Çayınızı, suyunuzu yaxın edin. Çünki ruhumuz qidalanacaq həm ifalardan, həm söhbətlərdən. Rahib müəllim, Vaqif Mustafazadə sizin üçün kimdir? Çox gözəl bir gecə və bu gecəyə görə sizə minnətdarlığımı bildirmək istəyirəm. Nəsib bəy, dostlarım Ənvərə və Emilə təşəkkür bildirirəm ki, Vaqif haqqında danışdığımız bu gecədə məhz onların, siz çox düzgün buyurdunuz ki, nəhəng musiqiçilər buradadır. Vaqif kimdir? Bir dəfə mən görkəmli sənətkarımız Akif İslamzadədən soruşanda ki, Bakı deyəndə sənin yadına nə düşür? O çox gözəl cavab verdi. Bakı deyəndə mənim yadıma İçəri Şəhər, Qız Qalası, bir də Vaqif Mustafazadə düşür. Vaqif bir simvoldur. Vaqif bir epoxadır Azərbaycan musiqisində, Azərbaycan mədəniyyətində və mən düşünürəm ki, belə bir insan daha olmayacaq. Çox böyük istedadlar yetişəcək və o istedadlardan birinin siz ifasında Vaqifin əsərini eşitdiniz. Mənə elə gəlir ki, Vaqif özü bu ifanı, Emilin ifasını eşitsəydi çox sevinərdi ki, onun o balaca 2 dəqiqə 30 saniyə ərzində balaca xronometrajı olan Mart kompozisiyasını bu dərəcədə gözəl işləmək olardı.
O vaxt musiqini biraz başqa cür ifa edirdilər, indi biraz başqadır və bu da bir taleyin hökmüdür ki, Vaqif bugün yoxdur, amma onun musiqisi yaşayır və görün necə gözəl bir hadisədir ki, Azərbaycanda caz piyanoçular çoxdur, amma Vaqifin ardıcılı kimi Emili hər yerdə adlandırırlar və bu, böyük bir şərəfdir əslində musiqiçi üçün, böyük bir şərəfdir və o bu yolda çox mətin addımlarla irəliyir. Rabi bəyim, o vaxtı caz indiki qədər mənə elə gəlir qəbul olunmurdu. 1940-cı yəni, problemlər var idi, biraz Vaqif Mustafazadənin imici, xarici görünüşü, çox müasir düşüncələri, sərhədsiz fikirləri, bu biraz çox böyük çərçivələr yaradırdı sənətkar üçün. Əvvəl ondan başlayaq ki, Vaqif 1940-cı ildə dünyaya gəlmişdi və İçəri şəhərdəki evlərində onun hələ erkən yaşlarından, illərindən radiosu qalıb ki, o Amerikanın səsinə gecələr oturub xırıltılı səslərin içərisində o hansısa melodiyanı dinləyirdi və sonra piano arxasına keçib onu birin-birə nisbətində bəlkə ondan da yaxşı ifa edirdi və nə qədər qəribə də olsa, müharibədən əvvəlki dövrdə caz daha azad idi Bakıda və çünki Bakının müxtəlif yerlərində, klublarında, ən çox da kinoteatrlarında böyük orkestrlər çıxış edirdi və bu orkestrlərə görün kimlər başçılıq edirdi? Rauf Hacıyev, Tofiq Quliyev kimi nəhənglər başçılıq edirdilər, amma biz onlara öz cazımızı göstərə bilərik. Bax, həmin o cazı da onları yaratdılar. Bizim cazımızı və bugün də həmin o bizim cazın, Vaqifin yaratdığı, Rafiq Babayevin yaratdığı cazın belə ardıcılları var. Ənvər müəllim, sizin yaradıcılığınızda ruhunuza nə formada, nə kimi təsir edib? Çox, mən təşəkkür edirəm. Əvvəla, Rahib müəllim elə gözəl əhatə elədi ki, mən yalnız özüm haqqında, yəni öz yaradıcılığımda olan nəsibsən doğru qeyd elədim ki, çox mühüm yer tutur, çünki mən uşaqlıqdan çox fərqli musiqilərə qulaq asmışam və məni sözün əsr mənasında məftun eləyib. Mən yadıma gəlir ki, o dövrdə də çox da elə bir texniki şəraitimiz yox idi. Bir kiçik, balaca bir magnetofonum var idi. Mən gecə ona müəyyən kompozisiyalarına düşünüb, yəni daha da hiss eləyə bildiyim kompozisiyalarına, hamısına yox. Qulaq asandan sonra yadıma gəlir ki, mən dəfələrlə yuxusuz qalmışam. Yəni, çox belə... Bilirsiniz, çox fikrə dalırdım ki, yəni belə bir əhatə, belə bir musiqi duyumu, belə bir musiqi yanaşması olarmı? Çünki o dərəcədə millilik var idi o musiqidə, o ifadə ki, Vaqif Mustafazadəni. Yəni, və dostlarım da dəfələrlə deyirəm ki, gülürdülər ki, sən qarmanı ifa edirsən, amma başqa bir musiqilərə qulaq asırsan. Yəqin ki, doğrudan da mənim yaradıcılığımda mühüm bir yer tutur və ona görə də sorular başladım fərqlənməyə, yəni ifamda başqa-başqa fərqli. Və bugünkü gündə də mən əyləşmişəm Emil müəllimin yanında ki, Emil məndən yaşca balaca da olsa, amma öz musiqisi ilə, öz yaradıcılığı ilə həmişə bizi, necə deyərlər də, aparır da, bayaq da Rahib müəllimdən... Biz pərdənin arxasında, sözün tam mənasında, böyük bir zövq aldıq. Maşallah və Emil Əfrasiyab Amerikada caz akademiyasına qəbul olanda Azərbaycandan biz İsvar Sarabski ilə birgə. Aha, birgə. Yəni iki nəfər, yəni dünyada say seçmə bir caz ifaçıları həmin akademiyanın məzunu olmaq şərəfinə layiq olurlar. Nə qədər qalıb təhsilə? İnşallah iki fakültədən iki semestr qalıb. Demək olar ki, artıq bitmə üzrədədir. İnşallah bir il yarım, iki il yarım fəxr ərzində. Emil Əfrasiyab özü çox peşəkar musiqiçi olmaqla yanaşı çox gözəl insandır. Çox dəyərli söhbətlər etmək olur. Üzündən də o kübarlıq yağır. Amma mənim fikrim oldu ki, Vaqif mənim. Vaqif Mustafazadə, Rahib müəllim, Vaqif Mustafazadəni sevən sənətkar olur, onu dinləyən sənətkar olur. Amma onun aşiqi, onun vurğunu olan insan onun alicənablığına, kübarlığı da təsir edir. Yəni, bəli. Vaqif Mustafazadə sevən insan, dinləyən insan yalnız və yalnız peşəkar və kübar ola bilər. Mən hətta belə bir əxlaqa təsir edir bu. Təbii ki, çünki özü də çox əxlaqlı bir insan olub. İçəri şəhərdə yaşayıb, o İçəri şəhərin özünün kanonları vardı, ədəb, əxlaq kanonları vardı və Vaqif bir qədər uşaqlıqda şuluq, bir qədər çevik, nadinc, çox nadinc olub o uşaqlıqda, amma o kanonlara həmişə riayət eləyərdi. Yəni, böyük kiçik bilən insan olub, özündən böyüyə heç vaxt cavab qaytarmayıb, hətta o əsərləri deyir, sensuraya gəlir.
gətirəndə belə bir hadisə olub, çox qəribədir, indi belə hadisələr gülüş doğurur. Evləri var, xana-xana kompozisiyasını işləmişdi. O gətirir senzuraya və senzura dinləyir və sonra söyləyir ki, bu nə mahnıdır gətirmisən? Biz burada təzə 9 mərtəbəli binalar tikməyə başlayırıq. Sən gətirirsən bizə evləri var, xana-xana. Və yaxud onun bir kompozisiyası vardı, yağma yağış. Həmin o komissiyada olan insanlardan biri heç dinləmədən söyləmiş ki, bu nə mahnıdır, yağma yağış. Yağış yağmasa kənd təsərrüfatımız batar ki. O, belə şeylər olurdu. Doğrudan deyirəm, amma bu tam dəqiqdir. Dinləsək. Elə musiqidən danışdıq, elə caz rüzgarı əsməyə davam etsin. Təbii ki, o sevgidən doğan əsərləri sevərək ifa edən dəyərli sənətkarları dəvət edirik. Respublikanın xalq artisti Ənvər Sadıqov, əməkdar artist Emil Əfrasiyab. İfa edəcəyimiz əsər Emilin bəstəsidir. Əziz tamaşaçılar, nəsib olsa bu axşam tam fərqli, tam zövqlü və ruhunuzu qidalandırır. Caz rüzgarı əsir, ailənizin və ailəmizin Xəzərindən.
Ay, bravo! Ay, əhsən! Bu nə deyişmə, bu nə yüksək musiqi, improvizə. Əsl keyfiyyətli musiqini sevənlər indi bizi izləyirlər. Ruhlar qidalanır və mən əminəm ki, Rahib müəllim,
Vaqif Mustafazadənin ruhu da xoşbəxt bu axşam. Ümumiyyətlə, nə qədər ki, sizi kimi cazı sevən, caza dəyər verən, cazla yaşayan insanlar var, hər zaman Vaqif yaşayacaq. Nəsib olsanın baş sponsoru Zinka Mega balıq yağıdır. Artıq çox populyar olan Zinka Mega balıq yağlarının demək olar ki, bütün xeyirli tərəflərini bilirik. Uşaqlarda diqqət pozulmasının qarşısını alır. Yaddaş qavrama məntiqi təfəkkür formalaşdırır, bilik və IQ bacarığını artırır. Məktəbə qədər məktəbli uşaqlara bu balıq yağından istifadə etmək uşaqların intellektual inkişafına müsbət təsir göstərir. Beynəlxalq Dad və Keyfiyyət İnstitutu tərəfindən yüksək dad mükafatına layiq görülən Zinka Mega balıq yağı balıq dadmır və qaşıq formasındadır. Uşaqlar onu çox sevir, amma böyüklər siz də heç düşünmədən Zinka Mega-dan istifadə edə bilərsiniz. İçməmişdən öncə yaxşıca qarışdırın. Verilişimizin ən rəngarəng sponsoru Sopsan. Sopsan markası 18 ildir ki, yüksək keyfiyyətlə akrilik iç və fasad boyaları, silikonlu boyalar, sintetik boyalar, mebel sənaye boyaları, epoksid boya qrupu, sədəf boyaları, poliuretan qrupu, yol cizgi boyaları, dekor mineral suvaq, kafel metlak yapışdırıcıları, granit kley su izolyasiya sistemləri ilə yanaşı poliuretan köpük və silikonlar istehsal edir. Eyni zamanda Sopsan rəngləndirmə sistemi vasitəsilə siz istədiyiniz rəngi seçirsiniz, 5 dəqiqə ilə yerindəcə mağazadan ayrılmadan əldə edə bilirsiniz. Ən əsası da rəngli boyanı ağ rəng qiymətinə. Bakı və bütün regionlara sürətli çatdırılma vasitəsilə Sopsan dünya boyandıqca gözəldir. Bizim dadlı dəstəkçimiz Badam Patisseri. Badam Patisserinin şirniyyatları onun ailədən ailəyə ötürülən xüsusi təriflərlə hazırlanma üsulları ilə fərqlənir. Artıq Novruz bayramı deyəndə badam yada düşəcək. Çünki Badam Patisseri sizə inanılmaz zövq və dad bəxş edəcək. Şirniyyatların hazırlanmasında yalnız yüksək keyfiyyətli ərzaq məhsullarından istifadə edən Badam Patisseri sözün əsl mənasında Azərbaycan və dünya şirniyyatlarının əvəz olunmaz incilərini, onun adını, dadını, tarixini və görkəmini qoruyaraq sizə təqdim edir. Və bizim növbəti sponsorumuz Karaca. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan Karaca daha bir yeniliyə imza atdı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Karaca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıqlı və evlilər üçün sadiqlik rəmzidir. Mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 parça qranit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Karaca, paylaşacağımız çox şey var. Bizim növbəti sponsorumuz Fuga Mebel. Türkiyənin tanınmış mebel brendi Fuga Mebel hər zövqə uyğun qonaq, yataq, yumşaq mebelləri və bol çeşiddə mebel aksesuarları ilə xidmətinizdədir. Fuga Mebel mənzil və evlərinizin peşəkar səviyyədə dizayn edilərək mebellərlə təmin olunmasını həyata keçirir. Fuga Mebel də 2017-ci ilin kolleksiyalarına 40% endirim kampaniyası hələ də davam edir. Vaxt itirmədən bu kampaniyadan yararlanaraq siz də zövqünüzü oxşayan rahat mebellərə sahib olun. Bizim növbəti sponsorumuz Niyel Sarayına təşəkkürlərimiz. Hər birimizin yaxın doğma bildiyi məkanlar var. Çox vaxt xeyir iş ad günləri, yığıncaqlar olanda və ya ürəyin dadlı yemək yeyib, həm də dincəlmək istəyəndə gediləsi tanış bir məkan axtarırsınız. Elçin Hüseynovun Niyel Sarayı belə məkanlardandır. Fərqli menyu Niyel Sarayının əsas üstünlüklərindəndir. Fərqlilik adımızda deyil, işimizdə də olsun deyə Niyel Sarayı ən doğma, ən sevdiyiniz ünvan olacaq. Ünvansa 3-cü mikrorayon dairəsinin yaxınlığında. Qaytağı bəndi dəvət edək, zəhmət olmasa, bir-birindən dəyərli sənətkarlardır. Ramin, Ramin. Skripka, gözəl bir skripka ifaçımız. Virtuoz sənətkar. Bizim nağara ifaçımız. Taliyə Qayev, gözəl piyanoçu, aranjmançı. Həmçin Orxan Musayev, fenomenal klarinet ifaçısı və Nicat Bayramov. Və sonda istəyərdim Ələkbər Ələkbər, Respublikamızın əməkdar artistini dəvət edəyim. Bizim tarzənimiz. Maşallah. Hazırlıqlı gəlmişik. Belə heyətdən kimin ruhu inciyər? Peşəkar musiqiçilər və çox gözəl deyifaları var. Buyurun, nəsib olsa keyfiyyətini hiss edin. Thank you.
10.000 kərə alqış. Əhsən, Qaytağı Bend, Respublikanın xalq artisti Ənvər Sadıqov, əməkdar artist Emil Əfrasiyab. Var olasız, dostlar, var olasız. Amma vaxtımız artıq yavaş-yavaş axarıncı dəqiqələri yaşayırıq. Bir daha qısa təşəkkürümüzü bildirək. Nəsib olsanın baş sponsoru təbiətdə Omega 3-ün əsas və yeganə mənbəyi. Zinc Omega balıq yağıdır. Uşaqların normal sağlam inkişafı üçün balıq yağı olduqca vacibdir. Balıq dadmayan Zinc Omega-nı evladlarınız özünüz rahatça qəbul edin. Çünki çox faydalıdır. Söyləyə bilərsiniz, balıq yağı nəyə görə balıq dadmır? Bu ona görədir ki, sınaya bilərsiniz. Qaşığı açırsınız. Bir otaqda 10 dəqiqə, 15 dəqiqə qoyursunuz. Görəcəksiniz ki, kəskin balıq iyi bürüdü. Təbiidir, çox faydalıdır və evladlarınız özünüz ailəlikcə Zinc Omega balıq yağlarını için sağlam olun. Təşəkkürlər. Və bizim ən rəngarəng sponsorumuz Sopsana təşəkkürlərimiz var. Bahar Sopsanla daha da gözəldir. Həyatımıza rəng qatan Sopsan boyaları bahara özəl endirim kampaniyalarına start verdi. Daxili və fasad boyalarına, lak və dolğulara, dekor boyalarına, keramika yapışdırıcılarına, tez quruyan boyalara, granit mərmər kleyi və digər bütün məhsullara, həmçinin ustalar üçün xüsusi endirim və sürətli çatdırılma ilə Sopsan boyaları baharınızı daha da rəngarəng edəcək. Qaynar xətt, Ulduz 45-45, Sopsan, dünya boyandıqca gözəldir. Təşəkkürlər bizim dadlı dəstəkçimiz Badam Patisseriyə. O vaxtın dadı tortlar, yalnız və yalnız Badam Patisseriyədə milli şirniyyatlarımız və dünya şirniyyatları Badam Patisseriyədə. Təşəkkürlər. Türkiyənin məşhur mebel brendi Fuga Mebelə təşəkkürlər. Bizim studiyamızda da ilk gündən Fuga Mebeldə çox rahatdır. Bütün ulduz qonaqlarımızı Fuga Mebeldə rahat-rahat əyləşdiririk. Və əsl mirvardan hazırlanmış yemək dəstləri Karaca mağazalarında. Təşəkkürlər Karaca və Niyel Sarayı. Unudulmaz edin özəl günlərinizi, əziz tamaşaçılar. Niyel Sarayına təşəkkürlərimizi bildiririk. Caz elə bir dünyadır ki, qulaq astıqca, dinlədikcə dinləyirsən. Amma cazı da sevmək lazımdır. Caz saf sevgiyə bənziyir. Qarşılıqlı saf sevgi olmasa, bunu ruhunla yaşaya bilməzsən. Hər insan da saf sevgini duya bilmir. Caz saf sevgidir. Və Vaqif Mustafazadənin Daşkəndə getməmişdən əvvəl sonuncu müsahibəsi var. Siz tamaşaçılara, dinləyicilərizə nə söyləmək istərdiniz sualına? Bir qədər düşünür və söyləmişdi ki, arzu edirəm ki, onlar cazı sevsinlər. Və Respublikanın əməkdar mədəniyyət işçisi, Xəzər televiziyasının aparıcısı, Xəzər 103 FM radiosunun DJ-i aparıcısı, cazı sevən, cazla yaşayan və bir Vaqif Mustafazadə irsinin təbliğatçısı, davamçısı və cazı sevdirən Rahib Azəri. Nəsir bəy, bilirsiniz, düşünən insanlar üçün, hər biri üçün, əlaxsus musiqi ilə bağlı olan insan üçün vaqif bir simvoldur. Mən bayaq bunu təsadüf olaraq söyləmədim və burada əyləşən musiqiçilərin istənilən kimdən istəsəz soruşun. Sanki bizim vaqifə bir borcumuz var kimi düşünürük və məhz buna görə də Xəzər televiziyasına və şəxsən sizə təşəkkürümüzü bildirik ki, bu günü, bu axşamı biz vaqifə həsr etdik. Var olasınız və təbii ki, mən ümid edirəm ki, inşallah bizim həftə sonu şənbə günü yəqin ki, bu ifalardan fragmentlər Azərcazda səslənəcək. Hökmən biz səsləndirəcəyik və Vaqif də bir ata olub, Vaqifin də bir atalıq borcu vardı, onun evladı Əzizə. Vaqif vəfat eləyəndə Əzizənin cəmi 10-ca yaşı var idi və onun yaradıcılığı ilə Rafiq Babayev daha çox məşğul olub, onun çox böyük əziyyətlər çəkib. Amma o da bir atadır və ata borcunu Əzizə öz əsərləri ilə, Vaqifə həsr etdiyi əsərlərlə borcunu verməyə çalışıb. Bizim Emilin də bir Ataya Məktub adlı bir əsəri var. Məncə, bugün dinləsək və verilişimizi məhz bu musiqinin sədalar altında yekunlaşdırsaq, bu çox gözəl olar. Artıq şərhə ehtiyac yoxdur. Var olun, əliniz, qolunuz, ürəyiniz var olsun. Qaytağı Bend, Ənvər müəllim, Emil Əfrasiyab, Rahib müəllim. Var olasız, sevəndə də saf sevgi ilə sevin. Dinləyəndə də cazı dinləyin ki, ruhunuz tam olsun. Və axarıncı ifamız, gecəniz xeyrə qalsın.